بسم الله الرحمن الرحيم. السلام عليكم ورحمة الله وبركاته. يا عزيز قلت تشلر كفلر كلام الله أرسل الله أرسى إحسان بلدنا برادرنا إزدان أكو كلام إزدان كيفن سفر ديورنا إزدان وأنا شير دخرب الله نبعدني إحسان الله أرسل الله Zəminin xidmətli baxın çağırları və bayrıqları buna ehsan qılıyətkən yarça yaxsılarga Allah haqsında və Allah özü yaxsılıklarını, əzrini, mükafatını bu dünyadayan, ahiratdayan versin. Öylə gənlərdən də görə ziyadaraq, qoqraq, barakatlar buna özlərigə qədişliyini Allah nəsib qısın. Thank you.